Milli Şuranın son mitinqindən sonra ölkədə bir çox məsələlərdə ciddi dəyişikliklər edildi. Cəmiyyətdə bir növ ruh yüksəkliyi yarandı. Uzun müddət idi ki, Azərbaycanda mitinqlərdə belə kütləvilik hiss edilmirdi. Bu barədə Ümid Partiyasının sədri İqbal Ağazadə suallarımızı cavablandırıb və o, bu dəyişikliklərin mitinqdən sonra baş verdiyini real saymır. Həmin müsahibəni təqdim edirik. Hesab etmirəm ki, bir faktor Milli Şuranın keçirdiyi miting və həm də təkcə Milli Şuranın yox, həm də real var müsabıqda o mitinglərdə iştirak edirdi, sadə vətəndaşlar da iştirak edirdi. Hesab etmirəm ki, bir faktor bütövlükdə prosesin dinamikasına təsir göstərdi və məhz bundan sonra hansısa addımlar atıldı. Hesab edirəm ki, ümumən cəmiyyətdə olan aktivlik, ümumən sosial şəbəkələrdə, xaricdə yayılan internet televiziyalarda, o cümlədən daxildə baş verən proseslərin hamısı üst-üstə gələn təbii ki, hakimiyyət də bundan bağlı ciddi şəkildə düşünməyə məcbur olur və bəzi addımlar atır. Amma təkcə bundan əlaqələndirmək deyil, bundan əvvəl də prezidentin dəyişikliklərlə bağlı addımlar olmuşdur. Həm bəzi dövlət strukturlarının demək mərkəzləşdirilməsi, təmərküzləşdirilməsi, həm yeni nazirlərin vəzifəyə təyin olunması, komitə sədrlərinin təyin olunması, yeni kadr bazasına sökülməsi bundan əvvəl müşahidə olunan dəyişikliklərdən idi. Cəmiyyət nə qədər aktiv olacaqsa, cəmiyyət ictimai nəzarəti nə qədər bərpa etməyə çalışacaqsa, cəmiyyət ictimai nəzarət mexanizmini nə qədər həyata keçirməyə başlayacaqsa, hakimiyyətlər bütün dönəmlərdə belədir. Hakimiyyətlərdə daha çox xalqın içinə getməyə, daha çox problemləri həll etməyə çalışacaq. Bunu da bu qəbildən hesab etmək lazımdır. Amma bir Milli Şuranın mitinginə əlaqələndirmək və yaxud da bir 19 yanvar mitinginə bunu fokuslandırmaq doğru deyil. Cəmiyyətin bütün sferalarında olan elə Azərbaycan Xalq Hərəkatının yaranması da o proseslərdə neydi, sosial şəbəkələrdəki aktivlikdə, şəhid ailələrlə münasibətdə sosial şəbəkələrin artımı da mövqe və statusları, o cümlədən Mehman Hüseynovun azadlığı məsələsində də beynəlxalq təşkilatların rolu, Azərbaycanda hər bir vətəndaşın, hətta indiyə qədər siyasi proseslərə münasibət bildirməyən vətəndaşların da münasibət bildirməsi nəticə itibarilə hakimiyyət düşünməyə vadar edir. Sizcə bu məsələlər görüntü xarakteri daşıyır, yoxsa həqiqətən keyfiyyət dəyişikliyi artıq qəbul etmək lazımdır? Mən həmişə qeyd etmişəm ki, keyfiyyət dəyişikliyi o zaman baş verəcək ki, sistem, idarə etmə sistemi bütövlükdə dəyişəcək. Əgər bugün idarə etmə sistemi dəyişməyibsə, bütövlükdə idarə etmə sistemində köklü dəyişikliklər baş verməyibsə, kadrların dəyişməsi müvəqqəti uğur vəd edə bilər. Bir qədər zaman keçəndən sonra o kadrlarla sistemin içərisində əriyib gedəcəklər və nəticə itibarilə proses əvvəlki məcrasına qayıdacaq. Hələlik sistem dəyişikliyini görmürük. Ölkə xaricində yaşayan iş adamları bir neçə il əvvələ baxanda həmişə hakimiyyəti, ümumiyyətlə iqtisadi dəstək edirdi. Amma son vaxtda, məsələn, Mübariz Mənsubu götürsək, bizim məmurların əleyhinə sərt şəkildə statusla Facebookda paylaşır və öz sərt mövqeyi ilə seçilir. Sizcə bunlar nəyə hesablanır və ümumiyyətlə nə dəyişir ki, iş adamları hazır ki, Azərbaycan iqtisadına qarşı bu qədər sərtləşir? Hər bir iş adamının da, hər bir fərdində, sadə vətəndaşında gözləmə limitləri olur. Hakimiyyətdən yəqin ki, çox şey gözləyirdilər. Hakimiyyətdən dəyişikliyə gedəcəyini gözləyirdilər. Demokratik Azərbaycan quracağını gözləyirdilər. Prosesləri daha yaxşı məcrada aparıb, sosial cəhətdən güvənli Azərbaycan yaradacağını gözləyirdilər. Zaman keçirsə, insanların ümidləri və xəyalları qırılır və insanlar qəbul etməyə çalışırlar ki, artıq bu hakimiyyətin ciddi şəkildə edə biləcəyi böyük uğurlar və nailiyyətlər yoxdur. Hər kəs Azərbaycanlı da, hər kəs Azərbaycanı sevir. Mən hesab etmirəm ki, Azərbaycanı adı ilə bağlı olan kimsə Azərbaycanın əleyhinədir. Hər problemlərə münasibəti başqa cür görə bilərlər, problemlərin həllini fərqli yerdən yanaşa bilərlər. Amma Azərbaycanı sevən adamlardır. Ona görə də hər kəs məsələyə zaman keçdikcə, problem həll olunmadıqca üzərinə getmək dərsində həm də bir vətəndaşlıq borcunu yerinə yetirir. Sosial şəbəkədə belə bir versiya deyilən sürülür ki, Mübariz Mənsubov gələcəkdə siyasətə qatıla bilər Azərbaycanda. Necə düşünürsünüz? Ümumiyyətlə, güclü maliyyə dəstəyi olduğu təqdirdə Azərbaycanda siyasi mübarizə aparmaq asanlaşacaq, yoxsa pul hər şey həll etmir ölkədə? Siyasi mübarizənin
effektivliyini maliyyə həll etmir. Əgər maliyyə həll etmiş olsaydı, hər şeyi hakimiyyətdən çox heç kimin maliyyəsi yoxdur. Elə hakimiyyət öz yerində qalardı və heç birimiz də cəhd etməzdik ki, prosesləri dəyişməyə demək çalışaq. Maliyyə sadəcə vasitələrdən biridir, amma əsas vasitə deyil. Əsas vasitə təbii ki, siyasi lider, siyasi liderin təşkilatı, təşkilatın yerlərdə strukturları və məsələlərə sistemli, ardıcıl yanaşması, bir bəyanat, bir mövqe Azərbaycanda hər şeyi dəyişmək üçün yetərli deyil.